Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır kəsəbəsində Masazır məscidinin yaxınlığında gözəl bir kürsüllü, əla bir həyət evini təqdim edirəm. Dəyərliz izləyicilərimiz, qeyd etdim ki, ev Masazırda çox gözəl, rahat bir ərazidə yerləşir. Evin təmirı, yəni qısa müddət ərzində bitəcək. Gördüyünüz kimi bu formada gözəl həyətyan sayısı var. Qasu işıq daimidir, həyətində su krantı, gördüyünüz kimi su trapyı mövcuddur. Və bildirmək istəyirəm ki, evin təmiri maksimum 10 gün ərzində tamamlanacaq. Bu formada həyətin sayəsidir. Bax gördüyünüz kimi evin xarici görünüşü də çox gözəldir. Evin alt səsində zizəmsi var, dəyərli izləyicilərimiz. Və nəzərə çatdırmaq istəyirəm ki, ev Qurtluq 93 binalarına da yaxındır. Baxın bu formada alt səsində hündür zizəmsi var, rahat şəkildə altında gəzmək mümkündür. Qrukluşdur, Sənət Yaşaş binalarına yaxın və Bravo Marketə yaxın bir ərazidə yerləşir. Həyətinə də bir maşın tam sərbəst şəkildə daxil ola bilər və yerdə qalan hissədə də stol qoyub oturmaq mümkündür. Dəyərli izləyicilər, keçə evin içini sizlərə tanış edim. Bax gördüyünüz kimi burada kombinin yeri qoyulub və üstü də bağlıdır. Qaz xətti çəkilib, hazır şəkildədir. Evin pəncərləri xüsusi dizayn olunmuş şəbəkə pəncərlərlə yığılıb Dəhli oluruq evin içinə. Hal-hazırda evdə e, divar kağızlarının tam başa çatdırılması qalıb və ümumi otaq sayı da 3 otaqdır. Gördüyünüz kimi, baxın burada belə bir qonaq otağıdır. İşıqlı qonaq otağı var. Bütün otaqlarda kombi xətləri çəkilib. Hal-hazırda divar kağızları evdə, yəni işdə gedir. Laminat, qapı. Maksimum 10 günlük evin təmiri çəkilib. Artıq baxın bu otaqda divar kağızları vurulub. Və bunu da bildirmək istəyirəm ki, dəyərləndirəcəyimiz evin bütün kommunalları daimidir. Qaz, su, işıq fasiləsizdir və qiyməti də sərfəli bir qiymətdir. Və baxın burada növbəti yataq otağıdır. Burada belə bir hamam otağıdır və burada da mətbəxdir. Mətbəxinin ölçüləri normal ölçüdədir. Qiyməti 48000 500 manata satışa çıxarılıb və bizim kanaldan da gələn müştərilər üçün çox eksklüziv bir endirim olacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın.